Kanal 13 əməkdaşı jurnalist Teymur Kərimov. Deməli, mən dünənlərin Daxili İşlər Naziri 12-ci polis bölməsinə ərizə ilə müraciət eləmişdim ki, sosial problemlərə görə xahiş eləmişdim ki, məni həbs eləyəsiniz ailəmlə bir yerdə. Ancaq məni həbs etmək əvəzinə rayonda yaşayan atam və dayımı həbs edib aparıbmışdılar Tərtər rayon polis şöbəsinə. Daha doğrusu polis idarəsinə. Oradan da bir gün səhər saat 4-də Bakı şəhərinə gətirmişdilər. Bakı şəhər Sabunçu rayon polis idarəsinə və mən də dəvət elədilər səhərə yaxın polis idarəsinə. 5 saatlıq söhbətdən sonra yəni məndən nə istədiyimi, nəyə görə bu sosial problemi belə bu cür şəkildə işıqlandırdığımı, yəni nəyə görə sosial şəbəkədə ərizə yazdığımı soruşdular. Mən də bildirdim ki, mən aldığım vaciblə yəni yaşaya bilmirəm, dolana bilmirəm. Əslində bu sosial bir çağırış idi. Yəni ki, ölkədə bir, özünüz də bildiyiniz kimi bir boşluq var, bir boşluq yaranıbdır. Mən də istəyirdim ki, bu boşluğu doldurmaq üçün Azərbaycan xalqına bir çağırış edəyəm ki, əgər siz indən sonra yaşaya bilməyəcəksinizsə, ən yaxşı yer həbsxanadır. Yəni, yaşamaq üçün ən yaxşı yer həbsxanadır. Belə bir sosial çağ istərim ki, edəm, yəni etiraz kimi. Mənə gəlir ki, mənim etiraz aksiyam baş tutmuş hesab olunur. Və polis idarəsindən də mənə bildirdilər ki, birbaşa rəislə görüşdük. Bildirdilər ki, nə köməkliyi eləyə bilsək, sənin sosial durumun düzələr. Bir neçə yönümdə mənə təkliflər olundu. Amma ən belə unikal təklif oldu ki, 6 bazar, həftənin 6 və bazar günləri yer təklif olundu bazardan, yəni pulsuz yer. Ya da ki, həftənin 6 bazarı mən maşınla gəlib orada nəsə sata bilərəm. Təbii ki, mən bu təkliflərin hər ikisini sabahların yenidən rəisinə gəlib söhbət edib dəyərləndirəcəm. Ən azından mən buna, yəni bu istədiyim sosial yönümlü çağırışa nail oldum. Mən bu sosial çağırışla bildirmək istədim ki, hər kəs öz konstitusion hüququndan istifadə edib, söz azadlığından istifadə edib nə isə tələb edə bilər. Ona görə də mənim bu sosial çağırışım artıq baş tutmuş hesab edirəm mən. Yəni, bu sosial çağırış baş tutubdur mənim üçün və vətəndaşlardan da, Azərbaycan vətəndaşlarından da bunu istəyərəm ki, onlar da öz haqlarını tələb eləsinlər, öz haqları üçün mübarizə aparsınlar və nə isə əldə olunmaq üçün, nə isə dəyişmək üçün ən azından bir cəhd eləsinlər.